Səni qısqanıram. İnan ki, içimdə qürurdan əsər əlamət qalmayıb. Qısqanclığım sənə olan sevgimdən də güclüdür. Hazırda sevgimlə qısqanclığım arasında gedən müharibənin qalibi hansı olacaq, onu deyə bilmərəm. Amma bir onu bilirəm ki, bir gün məni sevməməyin bu müharibəyə təsir etməyəcək. Bax onda, əsl məğlubiyyət acısını sən yaşayacaqsan. Sevgimi qarşılıqsız qoymağın mənə attığın sonuncu güllə olacaq. Buna baxmayaraq mən ölməyəcəm. Başa düşürsən? Yenə də səni sevməyə, ən əsası qısqanmağa davam edəcəm. Bil ki, məni tanımazdan əvvəl yaşadığın illərə belə qısqanıram səni. Zənn et ki, mənsiz yaşayacağım bir dəqiqəyə belə dözümüm yoxdur. Hətta vaxtı mənsiz sənə göstərdiyi üçün biləyindəki saatı belə qırıq-qırıq edəcəm. İmkanım olsaydı, bütün o dəqiqələri, saatları, günləri səninlə yaşayardım. Səni qısqandığım vaxtın, məsafənin, o tayından sənə tərəf boylanmağın əzabını təsəvvür edə bilməzsən. Səni görən, gözəlliyini arzulayaraq həsrətlə seyr edən insanların yaşadığını düşünməyin nə qədər ağır olduğunu bilə bilməzsən. Səni qısqanıram. Verdiyin əzabə rəğmən sənə olan sevgimin və qısqanclığımın fərəhi var ürəyimdə. Sevginlə tamamlandımsa, qısqanclığımla bütünləşdim. Həmişə qısqanclığımı yaşadacaq qədər belə gözəl qal.